Uzun bu arada atasına ona misal çək də. Mənim abrımla, namusumla misal çək də ona. Özün bilirsən ki, mən dünyanın neçə-neçə dövlətlərində olmuşam. Moskva. Olsun elə Moskvanın özü. Bir çopolun kızına alttan yukarı bakmışamsa Allah hamımıza can sağlar. Yok ya Allah eləməsin. Ay bu alırsak alırsak ha, öz milletimizden al da. Öz Azərbaycanlı kanımızdan al da. Ay öz sarımız, öz kanımız, öz pomidorumuz. Bu lazım dördü. Bir de söz deyim, bir anana çörül bak. Bak ay mangol, bir de fasona bak ay ki. Ne olsun ölüyen okşur ha, ne olsun? Özümüz küdür ha. Hanımız, öz malımız alsın. Xeyi, vətənə qalsın. Vay, dur, ay, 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 bax. Dövbe, sende, kadınla çıkartma. Dövbe, ne məşgul, arva tut sende. Dur kapını aç, dur. Gel özün aç da. Səhərdən kişilikdən nə açırsan? İdiot. Yenə idiot? Ha. Bel oldu. Sakit. Barmek. Barmek. Bar, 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 bay, bay, bay. İşit axı. Yox. Yox. İşit. Ha, ha. Mən kişiyəm. Sən kişidir. Mən kişiyəm. Kişi. Mən kişiyəm. İşitsən. Onda sakit. Ata sen kişisin. Ben mi? 100%. Ama kişiyim ha, ona demek ki. Kardeş. Kardeş. Ay kardeş. Kurban olarak hele. Ayrı bak, çay demle. At çay yoktu, hinduşkadan zattan kızar. Barmek'ten gelmişim, pulunu vermez. Məqsədin kardeşi ancak Barmek'te işlemeldi. Barmekin borcunu da versen laf yaxşı olur. Ne borcu he? Da kardeş kardeş deyəndən sonra. Ne həll elə? Pulu ver, mən gedim. Kardeş kardeşdən pul istəyər, bu nə söhbətdir? Hə, baba. Keç səri. Keç səri saat qoğan. Ay, sən çaşırsan ha? Bayaqdan dağıldan kapını dağıdırsan, kardeş, kardeş. Ay, məqsəd hər adama kapı açır. Kardeş dedin, dəyən açdım da. Sən çaşdın. Ona görə mən səninlə qazat edəcəm, özüm yox. Bak kapı bir konuşum 18 ildi. Çerdeydi çıkıp 18 il. Aftar tek yok. 15 dakika. 15 dakika. Onlar söhbət eləyəsən. Deyəsən ki, kardeşden pul istəyirəm. Gör sən nətər bu istəyirəm. Mən səndən istəyirəm. Nə sən məndən istəyirəm, ha? Nə məndən istəyirəm, ha? Nə məndən, ha? Gəbura, gəbura! Sən Allah, komşuya xəcalət vermə, mən gedirəm. Nə gedirsən, ha? Kardeş, sən Allah, komşuya xəcalət vermə, mən gedirəm. Kim dəfə kardeş? Sən kim dəfə çaşdın? Sigaret ver, bir dən sigaret ver. Bir dən sigaret ver. Valla, sigaret çəkəndə öləm. İcazə ver, mən gedirəm. Sən nə bol? Sağ ol. Ay, sən gəbura.